Moskvanın Lujniki stadionunda futbol üzrə Azərbaycan və Rusiya millərinin qarşılaşmasından əvvəl iki ölkənin azərkeşləri və veteranları arasında görüş də baş tutdu. İlk meydana çıxan Azərbaycan millisinin azərkeşləri rəqiblərindən üstün görünür. Oyun da soydaşlarımızın üstünlüyü ilə keçirdi. Amma ilk gol Rusiyalı azərkeşlərdən gəldi. Birinci hissə də 0-1 rəqib komandan üstünlüyü ilə başa çatdı. Azərbaycan-Rusiya Gənclər Təşkilatının təşəbbüsü ilə başlayan oyunun ikinci yarısında komanda ilə hücuma atılan azərkeşlərdən ibarət Azərbaycan yığması müdafiədə səhvlərə yol verərək qapısında daha iki gol gördü. Oyun isə Rusiyalı azərkeşlərin 3-0 hesablı üstünlüyü ilə bitdi. Veteranlarımızın qarşılaşması da maraqla izləndi. Hər iki komandanın üzvləri bircə xatirə şəkili çəkdirdikdən sonra mübarizəyə atıldılar. Qələbəyə can atan veteranlarımız rəqiblərinin qapısı önündə dəfələrlə təhlükəli vəziyyət yaratsa da bundan yararlana bilmədi. Əksinə, qapısında gol gördü. İkinci hissəyə hər iki komanda aktiv başladı. Bir neçə dəfə real gol vəziyyətində heç bir komanda istifadə edə bilmədi. Azərbaycanlı veteranlar ikinci hissədə də bir kərə oyuna meydanın mərkəzindən başlamalı oldu. Görüş isə 0-2 hesabı ilə rəqib komandanın qələbəsi ilə baş çatdı. İqbal Rüstəmov, Şahin Cəfərov, İntiraz Moskva. Алексей Прудников достает блестящий игрок.